Ukrayna və Rusiya arasında getdikcə qızğınlaşan müharibə ilə bağlı Azərbaycan hökuməti bariz mövqe bildirməsə də sosial şəbəkələrdə vətəndaşların öz tərəflərini açıq bəlli etdiklərinin şahidi oluruq. Kanal 13 olaraq Bakı şəhər əhalisi arasında məhz bu mövzuda sorğu keçirdik. Görəsən onlar bu müharibədə hansı tərəfi dəstəkləyirlər? Ukrayna. Nə üçün? Orada qulluq eləmişəm. 3 il Marskoy pilotda olmuşam Odessa'da. Ukrayna xaxullar yaxşı millətdir. Ukrayna tərəfində. Ukrayna vətəndaşları tərəfində. Çünki onlar bizə daha yaxındır. Bizə yaxın qonşu Rusiya. Rusiyanın tərəfindəyəm mən. Ona görə ki, 70 il biz onlarla yaşamışıq bircə. Onların tərbiyəsindən böyümüşük. Düşünürəm ki, o tərbiyə bugünlərim düzgün tərbiyədir. Biz düzgün yolda olmuşuq. Azərbaycanlı olaraq, Türk olaraq çox fəxr edirəm ki, biz Rusiyanın içində yaşamışıq, tərbiyəsində yaşamışıq. Ukrayna. Ona görə onun müstəqilliyin Rusiyaya tapdalır deyirdi, köbut da olsa ona görə. Necə Gürcistanda, Azərbaycanda bu işlər keçirdi, Moldaviyada, həmin şeyi də Ukrayna deyir. Ümumiyyətlə, müharibə pisdi, amma belə götürəndə Ukrayna düzdür də, Ukrayna bu o vaxtdan 56-cı ildən verilibdi onlara da, Kırım verir, tutduk, Kırım ilhaq elədi. Kırım ümumiyyətlə çolların deyil, tühlərindir. Kırımı elə müstəqil bir dövlət kimi versələr, daha yaxşı olar. Amma ki, bir tərəfinə də baxanda yaxşı, biz deyirik belədir. Ancaq ki, bu NATO-da gəlir bu Urusun böyrünə də, gəlir dirənifdir sərhəddinə. Bu yazıq nə qarşıdır? Təhlükəsizliyin güdür. Hər bir ölkə özünün təhlükəsizliyini qorumaq üçün ətrafına başqa dövlətin gəlib apasınız, Rus demişkən, yaratmasını istəmir. Əlbəttə Ukraynanın. Ona görə ki, vicdanlı adamlar Ukrayna çalışır ki, azad ola, müstəqil ola. Məcburuq Rusun ətəyindən yapışmaq. Yox, yapışmaq yox. Rus buraxsaydı, bizi müstəqil buraxsa daha yaxşı olar. Bunu Medvedev zadda 2008-də Gürcistana ki aldı, 3 günün içində aldı, otdu orada, sonra çıxdı. Orada dedi, konferansda dedi ki, ən birinci də Qafqazı heç kimə vermiyor. Medvedev o vaxtı deyib. Və köhnə SSR-nin daxilində olan respublikaları Rus buraxmayacaq. Nəyə ondan olur olsun? Heç birisinin düzgün işi yok müharibə edəmək. Vətəndaşlar qırılır orada. Günahsız insanlar. Mirni JT-li qırırlar da heç nədəndir. Bu müharibədir, bu oyun. Bu Rusiyanın oyunu. Rusiya hekimon dövlət istəyir ki, hamını öz əsarət altında saxlayır. Mən Ukraynanın tərəfindəyim. Mən Ukraynanı dəstəkləyirim. Müharibə olmalı deyil. Müharibənin heç kimə xeyri yoxdur. Mən Ukraynanın tərəfində dururam. Çünki Ukraynanın ərazisidir. Öz müstəqilliyini qoruyur. Bizim kimi onların da torpağı zəbt olunur da. Olmasa yaxşıdır. Ukraynaya sakit ölkədir, yaxşı ölkədir. Mən elə pis baxıram. Ukraynaya gözəl yer. Yazıqdır öllər, damatın ailəsi, uşağı. Nə bilmələr. Dağıtdılar, qoydular.